Sərvinaz xanımgilin ailəsi üzdə olan ailədir. Hamıya nümunə çəkiləcək bir ailədir. Fəxriyə bir şey olsa, Maksudun qanını içirəm. Mən sizə necə müraciət edeyim, xanım? Əsmər yoxsa bənövşə? Mən qorxuram Cövdətin əməlinin üstünə baxsa açılar. Burada ona görə gəldim ki, evdə söz-söhbət olanda özümü pis hiss edirəm. Nə olub sən, aç? Sənə nə pis deyim keçib ki, mənə bagaja qoyursan? Salman ölüb. Təzdən onu geri qaytara bilməyəcəksən ki. İndi Allah eləyə bu işin üstü açıla, onda görə maşının qabağında necə dizin-dizin sürünürsən.